Salam dəyərli Umtagron izləyiciləri, hər birinizi xoş gördük. Hal-hazırda sizə Umut Agro şirkətində son bir ədəd qalan Aydın Pullu firmasının istehsalına məxsus olan 5-10 kilik dönərli kötanı təqdim edirəm. Dəyərli dostlar, qeyd etmək istəyirəm ki, texnikamızın ümumi çəkisi 1390 kq-dır və alan bütün müştərilərimizin hər biri texnikamızdan razıdır. Nəzərinizə çatdırmaq istəyirəm ki, gördüyünüz həmin bu texnikaya 1 illik rəsmi zəmanət verilir, 40% dövlət dəstəyi və lizing yolu ilə də əldə edə bilərsiniz. 050-382-36-36, 070-382-36-36 nömrəsindən əlaqə saxlayaraq texnikamız haqqında ətraflı və geniş şəkildə məlumat ala bilərsiniz. Ünvanımız Göranboy rayonunun Muzdurlar kəndi, Bakı-Qazax magistral yolunun 336-cı kilometrliyində yerləşir.